Salam, axşamınız xeyir olsun. Hörmətli xanımlar və cənablar, əziz qonaqlar və əziz mətbuat nümayəndələri. Unudulmaz ümummilli liderimiz Heydər Əliyevin ölkə başçısı olduğu dövrdə xalqımıza qazandırdığı saysız, hesabsız mənəvi dəyərlərdən olan Beynaxalq Ana Dili Gününə həsr olunan bayram mərasimində sizləri salamlayır və hər birinizə xoş gəlmisiz deyirik. Əziz müsabiqə iştirakçıları, əziz qonaqlar, artıq ənənəyə çevrilmiş Ana dilimizi sevək, sevdirək müsabiqəsi bu il 8-ci dəfə 8-ci dəfə ana südü qədər təmiz, bulaq suyu qədər duru, saf dağlar qədər əzəmətli dilimizin bayramını özünə məxsus tərzə keçirir. Respublika Təhsili Nazirliyinin Çağ Öyrətim İşlətmələri şirkətinin birgə keçirdiyi bu günkü tədbir məs unutulmaz ümummilli dilimiz Heydər Əliyevin xalqımıza verdiyi bu dəyərli ərmağana bir növ təşəkkür, sadaqət rəmzi. Sadaqət rəmzidir. Biz sizdən xahiş edirik ki, bunu bizdən bucəl qəbul edəsiniz. Bu gecənin təşkilatçıları adından 21 fevral beynəlxalq ana dili gününə həsr edilmiş Ana dilimizi sevək, sevdirək müsabiqəsinin yekun mərhələsi və qaliblərin mükafatlandırılma mərasimini açıq elan edirik. İndi isə Əmilsavğan İl mükafatlandırılma mərasimində açılış nitqini söyləmək üçün səhnəyə Azərbaycan Respublikası Təhsil Nazirinin müavini Elmar Qasımov dəvət olunur. səfir, hörmətli millət vəkilləri, hörmətli xanımlar və cənablar, əziz valideynlər və bizim çox gözəl şagirdlərimiz. Bu gün biz Respublika Təhsil Nazirliyinin 8-ci ildir ki, keçirilən vacib hamımızı düşündürən, həmişə həssaslıqla yanaşdılmış bir mövzu haqqında mövzu sayəsində olan bizim ana dilimiz ana dilimizin təbliğatı baxımından bir müsabiqəmizin yekun mərhələsinə toplaşmışıq. Ana dili həmişə bizi çox qayğılandıran, duyğulandıran, bizim milləti, millət elyən bir amildir, faktordur və ana dilin təbliğatı bütün cəmiyyətin Ümda vəzifəsidir, ümda borcudur və Nazirlik olaraq bizim dövlət qurumumuz bütün məktəblərimizdə, universitetlərimizdə, təhsil ocaqlarında ana dilimizin təbliğatı baxımından çoxsaylı müsabiqələr keçirir, olimpiadalar keçirir, viktorinalar keçirir. Ancaq bu olimpiada, bu müsabiqə bizim keçirdiyimiz müsabiqələrin ən geniş miqyaslısıdır, ən təntənəlisidir və nominasiyalar baxımından ən daha geniş e, nominasiyaları əhatə edən bir müsabiqədir. Bu müsabiqədə bilirsiniz, musiqi, şeir demək, qiraət, e, inşaa və digər nominasiyaları əhatə edir və ildən-ilə şagirdlərimiz bu müsabiqələrdə daha fəal iştirak edirlər. Bu il 2000-ə yaxın şagird bu müsabiqədə iştirak etmişdir və bu gün Bu çətin, lakin məsuliyyətli bir müsabiqədə qalib gələcək qaliblərimizlə biz tanış olacağıq, onlara hədiyyələr verəcəyik, onlara mükafatlar verəcəyik. Bu müsabiqədə ən ağır iş düşür bizim münsiplər heyətinin üzərinə. Mən e, fürsətdən istifadə edərək bütün münsiplər heyətinin üzvlərinə öz dərin təşəkkürümü bildirirəm. Ona görə ki, olimpiadalarda, müsabiqələrdə e, ədalətli qərarı insanlar hamı İştirakçılar, valideynlər, münsiflər heyətindən gözləyirlər. Bizim münsiflər heyəti həmişə bu ə, müsabiqənin ədalətli ə, gedişatını təmin ediblər. Ona görə də mən fürsətdən istifadə edərək Nazirlik adı olaraq Təhsil Nazirliyi adından mən münsiflər heyətinə öz dərin təşəkkürümü bildirirəm və arz edirəm ki, bu gün onlar o ədalətli seçim ə, prosesini davam etdirsinlər. Mən burada təşkilatçılara öz minnətdarlığımı bildirirəm. Bilirsiniz ki, bu müsabiqə Çağ Öyrətim Şirkətlər Qrupu tərəfindən təşkil olunur. Mən onların rəhbərliyinə Ənvər bəy burada iştirak edir. Ənvər bəyə də minnətdaram. Ona görə ki, siz bizim ən belə hissiatlı bir mövzu barəsində siz bizim tədbiri, müsabiqəni keçirirsiniz. Ana dili Anadolu bu milləti millət edən bir faktordur. Yəni bilirsiniz ki, milləti millət edən bir neçə faktor var. Onun coğrafi ərazisidir, onun tarixidir, dinimizdir, dilimizdir. Və əgər biz ərazi belə tarixdən bilirsiniz ki, ərazisi müəyyən dövrdə işğal altında olan millətlər olubdur ki, arazisi itməyinə baxmayaraq, müvəqqəti işgala baxmayaraq öz dilini qorub saxlayan millətlər, millət olaraq yaşamış, soramız ərazilərini qaytarmış və dövlətçiliklərini qurmuşlar. Amma dili itən millətlər bilirsiniz ki, tarixdən siliniblər. Belə millətlərin sayı çoxdur və bu gündə bəzən deyirlər ki, elə xalqlar var ki, artıq ölüm üzər, ölüm üzrədirlər. O ona görə demirlər ki, saylar azalır, saylar itir. Ona görə deyirlər ki, bunların dilləridir. Dilləri itən xalqa deyirlər ki, ölü xalq. Dilləri itən millətə deyirlər ki, ölü millət. Yəni milləti canlandıran, onu inşaf etdirən onun ana dilidir. Böyük öndərimiz Heydər Əliyev həmişə ana dilimizin zənginliyinə, ana dilimizin inşafına çox böyük diqqət yetirmişdir. Və özü özü timsalında öz çıxışları ilə Ösnitki ilə dilimizə bir zənginlik gətirmişdir, dilimizi sevdirmişdir. Görürsünüz ki, bizim müsabiqəmizin adı dilimizi sevmək və sevdirmək adındadır və böyük öndərim Seydər Əliyev həmişə dilimizi böyük məhəbbətlə sevmişdir və böyük məhəbbətlə də təbliğ etmişdir. Və mənim yadıma bir fakt gəlir. 1990 6-cı idi. Azərbaycan gənclərinin birinci forumuydu. Onda mən ə, universitet həmkarlar təşkilatının sədri idim, tələbə idim və ə, həmin ə, forumda iştirak edirdim, çıxış edirdim. Ə, sonra çıxış da etdim və orada böyük göndərimiz çıxış etdi. Gənzlər qarşısında, Gənzərin birinci forumun iştirakçıları qarşısında, bu günkü Heydər Əliyev sarayında o bir ə, çıxışında ə, əbədi olaraq bir fikir səsləndirdi. Dedi, hər bir insan, hər bir gənc öz dilini, öz dinini, öz tarixini sevməlidir, təbliğ etməlidir və qorumalıdır. Bu demək olar ki, bizim milli ideologiyamızın əsasını orada göstərdi, milli ideologiyamızın əsasını. Və qeyd elədi ki, Azərbaycançılıq, Azərbaycan dili bizim Azərbaycançılıq ideologiyamızın əsasını daşıyır və Azərbaycan dili həm də bizim dövlətimizin birliyini təmin edir. Azərbaycan dili bizim dövlətimizin birliyini təmin edir. Burada yaşayan xalqlar millətlərin birliyini təmin edən bir faktordur. Ona görə də burada iştirak edən şagirdlərə mən xüsusi təşəkkürümü bildirirəm, əziz şagirdlər. Siz çox e, doğrudan da həyatınız boyu yadınızda qalan bir olimpiadada iştirak etdiniz. Birisiniz riyaziyyat, fizika, fundamental elmlərdə həmişə iştirak vacibdir. Amma bu cür olimpiadalar bir milli e, xüsusiyyət daşıyan bir olimpiadadır. Yəni tarixlə bağlı, coğrafiya ilə bağlı, ədəbiyyatla bağlı, ana dillə bağlı olimpiadalar xüsusi əhəmiyyətə daşıyan bir olimpiadadır. Və bax burada bizim bir valideynimiz qeyd edirdi. İltimas məndən utmuşuq. Deyir 2 gündür qızım deyir Bəxtiyar Vabzadandan şeiridir, özü də ağlay ağlıya-ağlıya deyir, böyük bir ürəklə deyir, yanğı ilə deyir. Hə, mən dedim doğrudan da Bəxtiyar Vabzadandan şeirini yanğısız ya duyğusuz demək olmaz. Ona görə də əgər ürək varsa, orada yanğı da var, duyğu da var. Mən bizim şagirdlərimizə çox sağ olun deyirəm. Əziz şagirdlər, sağ olun. Və hörmətli nazirimizin də salamlarını çatdırıram. Burada qalıb gələn bütün qalıblərə bu başdan Təbrik diləyirəm, təbrik edirəm. Sağ olun. Bir daha, bir daha bayramımız mübarək olsun və bu müsabiqənin uğurla başa çatması münasibəti ilə təşkilat komitəsini, münsiflər heyətini öz təşəkkürümü bildirirəm. Məktəb direktorlarını görürəm burada. Məktəb direktorlarına da öz təşəkkürümüzü bildirirəm ki, bu tədbirdə fəaliyyət fəal fəaliyyət fəal fəal nümayiş etdiriblər, təşkilatlanmanı təmin ediblər. Sağ olun, uğurlar.